Salam dəyərli izləyicilərim, hər vaxtınız xeyirli olsun. Bugünləri yenə peçeni hazırlamaq istəyirəm. Keçən dəfə kəsmikli peçeni idi, bu dəfə isə südlü peçeni olacaq. Əsasən bu həftə çalışıram peçenilərə üstünlük verim ki, evladlarımız məktəbə gedir, onlar üçün hazırlayaq ki, onlar da nuş etsinlər. İlk öncə bizə lazımdır su. Mən qədərlərini indi deməyəcəm, amma YouTube kanalında videonun alt bölümündə dəqiqliklə hər birinin qədərini işarə eləyəcəm. Çünki burada qramla mən istifadə edirəm və mənim üçün çox çətindir ki, mən qramlarla hal-hazırda deməyə. Amma yazacağım sizlər üçün. Deməli, ilk öncə bir qabımıza südü əlavə edirik. Daha sonra şəkər tozu əlavə edib yaxşıca qarışdırırıq südlə şəkər tozunu. Çəkilişi tək edirəm və mənim üçün çox çətindir. Bura bir çimdik, bismillah, duz əlavə edirəm və bir bağlama vanil. Yaxşıca qarışdırıram. Yaxşıca qarışdırdıqdan sonra süd və şəkər tozunu ocağın üzərinə qoyuram və dayanmadan qarışdırıram ta ki, belə deyək, şəkər tozu tam əriyəcək. Tam əridikdən sonra ocağın üzərindən götürüb soyumasını gözləyəcəm. Artıq şəkər tozumuz əridi südlə birlikdə və soyumağını gözləyirəm. Bu soyuyana qədər bizə lazımdır 2 ədəd yumurta və otaq temperaturunda yumuşaldılmış kərə yağı və yaxud margarindən də edə bilərsiniz. Bu, hər hansı bir evdə işlətdiyiniz yağ ola bilər. Belə bir yumuşalmış formada mən üzərinə əlavə edirəm 2 ədəd yumurtanı. 2 ədəd yumurtanı əlavə etdikdən sonra yaxşıca tam qarışdırırıq ki, burada bizə mikser lazım deyil, çırpıcı vasitəsilə ya da mənim kimi çəngəllə qarışdıra bilərsiniz. Tam qarışdırırıq, yağla yumurta bir-birinə qarışır. Yağla yumurtanı yaxşıca qarışdırdıqdan sonra bura əlavə edirəm hazırladığım siropu süd və şəkər tozu ilə. Siropu da əlavə etdikdən sonra tam qarışım halına gəldiyi qədər qarışdırıram. Tam qarışdırdıqdan sonra, baxın, belə bir qarışım alınır bizdə. Məndə kənarda burada un var və mən unun üzərinə qabartma tozu əlavə edirəm. Əlavə etdikdən sonra yaxşıca qarışdırıram və hissə-hissə unu əliyəcəm. Ələdikcə də yaxşıca qarışdıracam. Bir daha deyirəm, unu birdən-birə yox, hissə-hissə əliyirəm. Ələdikcə də yaxşıca qarışdırıram. Unun qədəri, qalan ərzaqların qədəri, hər birinin qədərini videonun alt bölümündə dəqiqliklə işarə eləyəcəm. Artıq xəmrim hazırdır. Davamını silikon lapatqa ilə mən qarışdırdım. Əllə qarışdırmadım. Və baxın, belə bir xəmir alınır. Bizdə yumuşaq və ələ yapışmayan bir xəmir alınır. İndi xəmri yerləşdirəcəm salafan paketə. Xəmri iki hissəyə böldüm və salafan paketdə yerləşdirdim və bu cür formada paketin içərisinə yaydım. İndi isə yerləşdirəcəm soyuducuya. 40 dəqiqə soyuducuda qaldıqdan sonra işimizə davam edəcəyik. Artıq 40 dəqiqə keçdi. Xəmri soyuducudan çıxardım. Masanın üzərinə biraz unladım və yüngülcə unlayıb xəmrimizi 7 milli qalınlığında yayacağım. Xəmri belə bir qalınlıqda yaydım. İndi isə peçeni forması ilə kəsirəm. Peçeniləri kəsdim fiqurlarla və kənarından çıxanı da
Bu cür, baxın, yumuşak, çok güzel, zarif xəmirdir, çok. Bir növ ballı tortun xəmirini hatırladır. Ve ben bu peçeniləri listə yığıram yağlı kağızın üzerine. Kənarından çıxanları da bir de yayacağım ve yeniden formalarla keseceğim. Sobamı ise 190 derecede isinmeye koymuşum. Peçeniler liste yığdıqdan sonra ben bir qaba süd əlavə etmişim ve üzerine süd çekeceğim. Eğer siz piştikten sonra üzerine şeker pudrası vuracaksınızsa, o zaman süd çekmeyin. Yox, vurmayacaksınızsa, o zaman siz de benim kimi üzerine süt çekebilirsiniz. Ben şeker tozu ona göre vurmayacağım ki uşaq mektebe aparacak şeker tozu pakette yani belə deyək salafan pakette qaldıqda veya qabda qaldıqda o zaman şişirə salır. Ona göre ben yani şeker pudrasından istifadə etmeyeceğim üzeri üçün. 190 derecede sobamız isindi ve peçeniləri yerleştiririm sobanın içerisine. Ama neçə dəqiqəyə pişəcəyini sizinle bölüşeceğim. Həm də onu nəzərinizdə tutun ki, sobalar fərqli bişirirlər. Artıq 20 dəqiqə keçdi. Peçenilərimiz baxın necə gözəl, maşallah maşallah çox gözəl üzəri yüngülcə qızarıb, artıq kifayətdir. Demək ki, bizim peçenilər 190 dərəcədə 20 dəqiqəyə bişir. Baxın, necə gözəl bişib. Altı, özü çox qəşəng yumuşaqdır. Listə də heç yapışmır. İstəsəz, bundan da biraz qalın hazırlaya bilərsiniz. Yəni, biraz da qalın hazırlamaq olar. İndi növbəti peçeniləri, çünki hələ bir kündəmiz də var, mən biraz qalın edəcəm. İkinci kündənin peçeniləri bişənə qədər bunları biraz qalın etdim. Bişənə qədər sizinlə bir şey bölüşəcəm. Deməli, sabahları inşallah yeriniz məlum göy kutabı hazırlayacağım və bir gün qabağdan göyərtilərimi yumuşam. Baxın, qupqurudur göyərtilər. Yumuşam, suyu tam süzülüb, dəsmalın üzerinde qurutmuşam. Heç bir nəmliyi qalmamalıdır. Burada keşnişdir, şüyüddür, cələbi, yani dağ keşnişi, sonra cincilim de var, cəfəri de var, petruşka, soğan, şomu. Sadece bir şey diyeceğim. Mən video özel olarak video çekip paylaşmayacağım bu barədə. Ama onu diyeceğim ki, demeli mən qutaba elə edəndə içliyi necə edirəm. Bu göğərtləri piçenini bişirib qutarandan sonra oturub doğrayacağım. Bir gün önceden yuanda, qurudanda göğərtlər su salmır. Göğərtləri doğrayacağım. Üzərinə qəşəng bolluca soğan, bildiyimiz baş soğan. Bolluca baş soğanı xırda-xırda doğrayıb, yüngülcə bitki yağında qızardacağım və əlavə eləyəcəm doğradığım göğərtinin üzərinə. Yaxşıca qarışdırdıqdan sonra, duzunu istiotunu vurduqdan sonra bura əlavə edəcəm paçkada olan qaymaqlardan. Çəkiylə yox, paçkada olan qaymaqlardan. Bir paçka, iki paçka, indi baxır sizin, yəni bir qab, iki qab, baxır sizin göğərtinin həcminə. Qaymağı da əlavə etdikdən sonra yaxşıca qarışdırıb, daha sonra başlayacağım qutabları bişirməyə. Çünki qutab videoları YouTube kanalımda çoxdur, ona görə də özəl olaraq hazırlamayacağım video. Belə, yani bu qədər. Əgər istəsəz, mənim hazırladığım içliyi kimi siz də içliyi hazırlaya bilərsiniz göy qutabı üçün. Dəyərli izləyicilərim, artıq peçenilərimiz hazırdır. Sizə verəcəyim reseptdən 36 ədəd bu cür peçeni alınır. Və əmin olun ki, razı qalacaqsınız. Çünki peçeninin dadına baxanda inanın ki, süd dadı gəlir. Ona görə də həqiqətən də südlü peçenidir. Və bölümünü sizlə bölüşüm. Baxın, necə gözəl içərisi var. Puç puçdu içərisi, çox möhtəşəm, yumuşaq, yeri gələndə kövrək xırt-xırtlıdır və bu da içərisinin puç puçduğu möhtəşəm bir reseptdir.
Əgər bəyəndinizsə, baxdıqdan sonra videonu like edib, şərh bölümünə fikirlərinizi yazaraq mənimlə bölüşməyi və yeni-yeni videolardan xəbərdar olmaq üçün YouTube kanalıma abunə olmağı unutmayın.